Ancaq əgər düşmən bizə qarşı təxribat törədəcəksə, layiqili cavabını verəcəyik. Konkret açıx xəbər verir ki, bunu prezident İlham Əliyev sentyabrın 21-də Laçın şəhərində Azərbaycan bayrağına ucaldan zaman çıxışında bildirib. Dövlət başçısı qeyd edib ki, bu gün Ermənistan yaxşı fikirləşməlidir. Bizimlə heç kim ultimatum dili ilə danışa bilməz və heç kimə də bel bağlamasınlar. Mən bir daha demək istəyirəm ki, bizi heç kim və heç nə dayandıra bilməz. Biz haqqın, ədalətin, beynalxah hüququnun tərəfdarıyıq və öz ərazi bütövlüyümüzü qoruyuruq, qorumuşuq, bərpa etmişik. Bütün dünyaya göstərə bilmişik ki, nəyə qadirik. Torpaqlarımızı güc yolu ilə azad etmişik və bununla fəxr edirik. Bütün Azərbaycan xalqı, bütün dünya azərbaycanlıları bununla fəxr edir. Biz şəhidlərimizlə, ordumuzla Hərbçilərimizlə fəxr edirik və bu gün burada dalğalanan üç rəngli bayrağımız bizim zəfərimizin rəmzidir.